Salam əziz dostlar, hər kəsi böyük pullar kanalında xoş gördük. Bugün sizlərlə Legit Coin qazanacaq bonus olaraq. Aşağıda qeydiyyat linki yerləşdirmişəm bu saytın. Qeydiyyat linkindən daxil olub qeydiyyatdan keçə bilərsiniz. Amma əvvəlcədən sizi qeydiyyatdan keçmək barədə danışmaqdan əvvəl mən sizləri Legit Coin qiyməti ilə tanış etmək istəyirəm. Yanvarın 15-i Legit Coin qiyməti 50 sent idi. Hal-hazırda yanvarın 22-sidir bugün. Bu gün qiymət 0,85 sentdir. Yəni 85 sentə bərabərdir. Aha, belə. Bu saytda dediyinə görə qeydiyyatdan keçəndə hər adama 5 Legit Coin hədiyə verir. Və gördüyünüz kimi, əzizlər, yanvarın 29 planlaşdırırlar ki, 1 dollar 20 sent olsun və s. Və martın 30-unda və planlamada var ki, bu 70 dollara bərabər olur. Yəni indi sizə o 5 Legit Coin versə, martın 30-unda bunu 70 dollara dəyişsə sizin 350 dollarınız olacaq. Bilmirəm nə qədər doğrudur, gerçəkdir, yalandır yoxsa bilmək olmaz. Hər halda birinci dəqiqəmizi səhv edib qeydiyyatdan keçsək, məncə heç nə itirməliyik. Yəni əgər doğru olsa lap yaxşı, yalan olsa da heç nə onsuz itirmirik. Belə, aşağıda qeydiyyat linki yerləşdirmişəm. Həmin linkdən daxil olun da, əziz dostlar. Belə bir səhifə açılacaq. Aha, burada continue da vura bilərsiniz. Bir müddət gözləyə bilərsiniz. Qeydiyyat səhifədəsi də açıla bilər. Yəni continue vuraq elə. Aha, burada emailinizi qeyd edirsiniz. Daha sonra şifrənizi qeyd edirsiniz. Yenidən şifrə və qaydalarla razıyam buranı tıklayırsınız. Robot olmanızı təsdiqləyib continue vurursunuz. Qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçəndən sonra dostlar sizin email adresinizə bir məktub gələcək. Həmin məktubda təbii ki Legit Coin ilə gələcək. Həmin məktubda bir açar söz olacaq. Qara hərflərlə yazılacaq. Görəcəksiniz. Növbəti açılan xanada həmin o yazılan sözü, daha doğrusu şifrədə belə deyim sizə. Həmin şifrəni kopyalayıb qoyacaqsınız və continue vuraraq qeydiyyatınızı tamamlayacaqsınız. Və daha sonra öz səhifənizə daxil olacaqsınız. Gəlin mən öz səhifəmə daxil olum. Belə, mənə hal-hazırda 5 Legit Coin hədiyə verib, bonusu verir də belə deyək sizə. Aha, hal-hazırda dəyər dediyim kimi sırtdan 85 dollardır, yəni 85 sentdir. Dediyim kimi, əzizlər, mən biraz araşdırma elədim, nisbətən bu bir balaca doğru sayta oxşuyur. Yəni, negativ sözlər bu sayt barədə, belə deyim də, tapmadım. Ona görə də sizə də məsləhət görürəm ki, daxil olub qeydiyyat nə qədər gec deyil, daxil olub qeydiyyatdan keçin. Ola bilsin bir müddətdən sonra bu 5 Legit Coin-ı verməyə dayandırır. Nəyə görə? Çünki bir müddət verir ki, tanıtmaq barədə, daha sonra dayandırır. Ona görə nə qədər gec deyil, aşağıda qeydiyyat linki yerləşdirmişəm, həmin linkdən daxil olub qeydiyyatdan keçin. 5 Legit Coin-ı alın və sizə burada bir maraqlı bir məlumat var, onu da tanış eləmək istəyirəm. Burada Withdraw var. Withdraw-ı tıklayanda, əziz dostlar, yəni pul çıxartmaq barədə. Deyir ki, burada tezliklə Bitrex-ə və Hybits-ə də Bitrex məşhur belə deyim də, Hybits-ə bilmirəm mən hansıdır. Amma Bitrex-dən mən istifadə edirəm. Və göstərir ki, bu iki birjəyə artıq tezliklə bu Legit Coin-i daxil edəcək. Deməli, nisbətən bu doğru sayta oxşuyur haradasa, əgər daxil olsa Bitrex-ə və yaxud da Hybits-ə-yə. Aha, dediyim ki, əzizlər, daxil olub qeydiyyatdan keçsin, birinci dəqiqəni sərf edin, bilmək olmaz. Bəlkə də martın, özü də dediyi kimi, burada göstərildiyi kimi, martın 30-u, 1 Legit Coin-in qiyməti. Aha, martın 30-unda 70 dollar olsa, yəqin ki, o vaxta kimi də Bitrex-ə və yaxud da göstərdiyi Hybits-i birjalarına daxil eləyər öz Legit Coin-ini. Ona görə belə deyim də, yaxşı pul qazanmaq olar, əgər indi qeydiyyatdan keçsəniz. Aha, belə əzizlər, dedim ki, qeydiyyat linki aşağıda yerləşdirmişəm, kanala abunə olmağı unutmayaq. Belə, video baxdığınız üçün bir daha heçə təşəkkür edirəm, sağ olun.